Ay ömrümdən ömür dərəm, ölümdən xəbərim varmı? Ruhum oldu pərəmpərəm, ağladı hər məni görən. Ay ömrümdən ömür dərəm, ölümdən xəbərim varmı? Yaşımdan çox oldu dərdim, ölümlərdən ölüm dərdim. Sirdi mənə, sirdi mənə ölüm dərdim, ölümdən xəbərim varmı? Ana deyə yandı bağrım, ana deyə yandı bağrım, dilim batdı, ata çağırım. Çox əzablı oldu ağrım, ölümdən xəbərim varmı? Səbirli ol, səbirli ol, döz ayana, gör bələndim neçə dona, qəbrimə bax yana-yana. Ölümdən xəbərim varmı? Ölümdən xəbərim varmı?